Uşaqların hüquqları istər beynəlxalq, istərsə də yerli qanunvericiliklə qorunur. Onların hüquqlarının daha da möhkəmləndirilməsi istiqamətində bir sıra qanunlar və sərəncamlar qəbul olunur. Ancaq təəssüflər olsun ki, bəzən bu hüquqlardan su istifadə edən az yaşlılara da rast gəlmək mümkündür. Yəni cinayət törətməklə erkən yaşlarından həyatını qaraldanlara. Az yaşlıların cinayətləri ilə rayon icra hakimiyyətləri yanında müvafiq qurum, eləcə də polis şöbələrində xüsusi inspektorlar məşğul olur. Bəs uşaqların cinayəti necə müəyyənləşdirilir? Məktəb yoldaşı ilə dalaşmasından, məktəb abadanlığına ziyan vurmasından tutmuş, cəmiyyət arasında müəyyən pozğunluq törətməsi, deyək ki, oğurluq, xırda oğurluq halları, sürücülük vəsiqəsi olmadan avtomobil idarə etməsi və s. kimi hallardan tutmuş böyük cinayət hadisələrinə qədər törətdiyi hallar nəzərdə tutulur. Yetkinlik yaşına çatmayanlara qarşı hər hansısa bir cəza növü təyin edilərkən isə diqqət ediləsi bir sıra nüanslar var. Məhkəmə həmin şəxsin həyat və həyat şəraiti, psixi inkişaf səviyyəsi, onun şəxsiyyətinin digər xüsusiyyətləri və kənar şəxslərin ona təsiri nəzərə alınır. Yüngül qanun pozuntusuna yol verən uşaqlar əvvəlcə ailə himayəsinə verilir. Bütün bu tədbirlərdən faydalana bilməyən uşaqlar elə hesab edirlər ki, onlar nə qədər cinayət törətsələr də məsuliyyətə cəlb edilə bilməzlər. Qanun isə onların fikirləşdiyinin tam əksini deyir. Yetkinlik yaşına çatmayan şəxsin 16 yaşını tamam olarsa, etdiyi inzibati xəta mahiyyətindən asılı olaraq cərimə edilir və yaxud da ki, məhkəmə orqanlarına göndərilərək barəsində tədbir görülür. Cərimə, ictimai işlər, islah işləri, müəyyən müddətdə azadlıqdan məhrum etmə cəza növü tətbiq edilə bilər. Hər halda övladının düzgün tərbiyəsində valideynin də üzərinə böyük yük düşür. Əgər uşaq hər hansısa bir qanun pozuntusuna yol verirsə, deməli onun düzgün tərbiyələndirilməsində də müəyyən problemlər var. Bu prosesdə övladının təlim tərbiyəsinə nəzarət etməyən valideynlər də cəzadan kənarda qalmır. Bu valideyn haqqında İnzibati Xətalar Məcəlləsində müvafiq qanunla maddə ilə cərimə ödəməkdən tutmuş xəbərdarlıq etməyə və bunlar da yetərli olmazsa qəyyumluq və himayəçilik komissiyası qarşısında onun valideyni hüququndan məhrum edilməsi halına qədər müraciət formasında valideyn üçün də müəyyən cəza halları nəzərdə tutulur. Odur ki, uşaqların əsl şəxsiyyət və vətəndaş kimi formalaşması üçün cəmiyyət, dövlət, eyni zamanda ailə də məsuliyyət daşıyır. Görünən odur ki, son 3 ildə az yaşlıların cinayət törətməsində artım müşahidə olunur. Dövlət Statistika Komitəsinin son açıqladığı məlumata görə 286 nəfər az yaşlı müxtəlif növlər üzrə cinayət törədib. Unutmayaq ki, uşaq ailənin davamçısı millətin də gələcəyidir. Uşaqların böyüməsi, inkişaf etməsi bir dövlətin deyil, bütövlükdə bəşəriyyətin qarşısında dayanan mühüm məsələdir. Sağlam nəsil və vətənə millətə yararlı gənc yetişdirmək üçün cəmiyyətin hər bir üzvü bu işdə fəal olmalıdır.